Hörmətli izleyicilerimiz, xəbərə keçməzdən əvvəl xahiş edirik videonu bəyənib kanala abunə olun ki, bundan sonra paylaşacağımız xəbərlərdən agah olasınız. Hamınıza təşəkkürümüzü bildiririk. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabirliyindəki Dövlət Sosial Müdafiə Fondu tərəfindən Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu üzrə fevral ayının pensiyaları ödənilib. Nazirlikdən mətbuat aza verilən məlumata görə, vətəndaşlar pensiyalarını onlara verilmiş bank kartları vasitəsilə müvafiq bankların bankomatlarından əldə edə bilərlər. Yaxın günlərdə Respublikamızın digər şəhər və rayonları üzrə həmçinin dövlət qulluqçuları, hərbi və xüsusi rütbəli şəxslərə pensiyaların ödənişi aparılacaq. Xatırladaq ki, yanvar ayının pensiyalarına indeksasiya nəticəsində edilmiş artımlar fevral ayının pensiyalarına əlavə edilib.